Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Dünən Laçında minaya düşən fəhlə vəfat edib. Redaktorumuz xəbər verir ki, ağır dərəcəli bədən xəsarətləri diaqnozu ilə Bakıda xəstəxanada müalicə alan 1992-ci il təvəllüdlü Pərvin Salahov dünyasını dəyişib. Yaxınlarının verdiyi məlumata görə, o, bugün doğulduğu Ağstafa rayonun Dağ Kəsəmən kəndində dəfn olunacaq. Qeyd edək ki, Salahov aprelin 29-unda Laçın rayonunun işğaldan azad edilmiş Səfiyan kəndi ərazisində piyada əleyhinə minaya düşüb. Daha sonra o, Bakıda yerləşən xəstəxanaların birinə yerləşdirilib.